təəssüflər olsun ki, Azərbaycanda bir çox hallarda qadınlar zəif duruma salınır bilərəkdən, onlar erkən yaşda təhsildən kənarlaşdırılır və çox təəssüflər olsun ki, bir çox hallarda da hüquq mühafizə orqanları bunu sadəcə seyr etməklə kifayətlənir. Çünki onların təhsildən kənarlaşdırılması, hansı ki Azərbaycanda orta təhsil məcburidir, qanun, müvafiq qanunvericiliyə əsasən və yaxud onların erkən yaşda evləndirilməsi, hansı ki qadınlar üçün Azərbaycanda evlilik yaşı üçün 18 yaş nəzərdə tutulub. Yəni, əgər bir kənddə, bir şəhərdə, bir məhəllədə 14-15 yaşlı qız evləndirilirsə, biz təkcə cəmiyyəti ittiham etməməliyik. Eyni zamanda da həmin o sahədəki hüquq mühafizə orqanları, mən düşünürəm ki, çox böyük məsuliyyət daşıyırlar. Bu təkcə, bilirsiniz, vətəndaşlıq borcu deyil, həm də onların vəzifə borcudur. Yəni, bu sahələrə təbii ki, diqqəti artırmaq lazımdır. Daha da diqqətli və daha da həssas olmaq lazımdır. Məsələn, mən sizə bir nümunə çəkmək istəyirəm. Mənə bunu Almaniyada yaşayan bir azərbaycanlı ailə danışmışdı. Deməli, evdə ana uşağa dərsdən əlavə müəyyən hansısa bir biliklər öyrədib. Və məktəbdə müəllimlər biliblər ki, məsələn, dərsdə olmayan, yəni şagirdə verilməyən dərsdən əlavə dərslər öyrədirlər, ona biliklər öyrədirlər evdə. Siz təsəvvür eləyin ki, dərhal onlar bu barədə polisə məlumat veriblər ki, bu uşağa qarşı evdə zorakılıq olunur. Və yaxud da evdə bir yüksək səslə, uşaqla yüksək səslə danışılırsa, dərhal qonşular polisə zəng vurur ki, qonşuda uşağa qarşı şiddət var. Yəni, bax, bu cür münasibət Azərbaycanda da formalaşmalıdır. Yəni, düşünürəm ki, təbii ki, burada məndən öncə deyildi, mütləq maarifləndirmə işləri daha da artırılmalıdır. Bir məqamı qeyd edim ki, polis əməkdaşları dəfələrlə mütəmadi olaraq məktəblərdə və yaxud da ki, digər təhsil məsələlərində bu məsələlərlə bağlı profilaktik tədbirlər keçirir. Amma bunun işıqlandırılması prosesində heç biriniz içi buzdakı belə deyək ki, fəal aktiv şəxslər, media nümayəndələri iştirak eləmir. Elə Aynur xanımın rəhbərlik etdiyi saytların da buzdağını çəkib. Biz qeyd edim ki, preventiv tədbirlər keçirilmir. Polis əməkdaşları yalnız hadisədən sonra qiymət verir. Bu da bu fikirlə də razı deyiləm. Bizim profilaktik tədbirlərimiz, maarifləndirmə tədbirlərimiz kifayət qədərdir. Ən azı bizim sosial şəbəkə hesablarımızda bunu görə bilərsiniz. Amma çox təəssüf ki, bunun işıqlandırılmasında bizə dəstək olan, belə deyək ki, qeyri-hökumət təşkilatları, media nümayəndələri azdır. Elə dünənləri biz bir profilaktik tədbir keçirdik. Mən özüm şəxsən orada iştirak elədim və onun yayımlanması üçün bir neçə sayt redaktorlarına az qaldı ki, belə üzr istəyirəm, yalvarım ki, bunu bir işıqlandırın. Hamımızın balası var, hamımızın gələcəyi var, hamımız bu işdə öz töhfəmizi verməliyik.